tamaşaçılar, Sağlıq Olsun verilişinin bugünkü buraxılışı efirdədir. Bugün Araş Estetik Klinikasında mövzumuz isə diş implantlarıdır. Sizi maraqlandıran sualları üst çənə cərrahı, implantoloq Sənan Xankişiyev cavablandıracaq. Araş Estetik Klinikası gözəlik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Namik müəllim, necə oldu ki, birdən-birə siz implant diş qoydurmaq qərarına gəldiniz? Belə hesab elədim ki, vaxtı gəlib, hər 6 ay mən sanasiyadan keçirdim, stomatologun sanasiyasını. Və qərara gəldi ki, implant qoyulmalıdır. Çünki bu yaşda dişlərin zəifliyi var. Çünki çox səbəblər var, hansı ki, təsir eləyir. Dişlərin zəifliyinə. Ona görə də mən birbaşa qərara gəldim. Müayənədən sonra Sənan müəllimlə biz baxdıq, fikirə gəldik ki, qərara da gəldik ki, dişlərin implant qoyulmalıdır. Və neçə dənə implant, nə keyfiyyətdə implant, yuxarı çənə, aşağı çənə, onu belə dəqiqləşdirib və bütün incəlikləri deyib, mənə başa salıb, nəyə görə yuxarı çənəyə Şveysar implantları qoyulmalıdır, nəyə görə aşağı çənəyə daha da ucuz implantlar qoyulmalıdır. Və mən razılıq verdim ki, keçək iş başlanıq. Biz başladıq bu ilin fevral ayından, elə yadıma gəlir fevral ayın 13-dən. Birincisi, mənə şərt qoyulub siqaret, spirtli içki, qadağa. Əgər mən istəyirəm keyfiyyətli iş geçsin, bütün bu şərtləri mən gərək riayət eləməliyəm. Ona görə də mən qərara gəldim ki, mən siqaret çəkirdim, siqaret tərk etdim. Dəyişikliklər oldu ki, mən özümü rahat hiss eləyirəm. İndi mənim baş ağrım yoxdur ki, mən ay dişim ağrıyır. Bəzi bu diş ağrısı ilə ya da dişlərlə bağlı problemlər var. Mən indi hesab eləyirəm ki, özüm də hiss eləyirəm. Bir 10-15 il ən azı. Hər insan bir şəxs kimi fərdi yanaşır belənki məsələlərə. Ona görə də mən istəyərdim hamıya deyim ki, əgər söhbət gedir sağlamlıqdan, birincisi, insanın sağlamlığı onun dişlərindən asılıdır. Bir dənə dişdən ola bilər, asılı ola bilər onun zəifliyi, onun sağlamlığının zəifliyi. Ona görə də birinci şeylərdən qorxmaq lazım deyil. İndiki müasir avadanlıq, müasir alətlər və anesteziya vasitələri imkan yaradır ağrısız və rahat özünü hiss eləməyə.
Mən burada problem görmürüm. İmplant məsələsi yenə öz fikrimi deyə bilərəm. Çünki mən bu müalicədən keçdim. Həm müalicədir, həqiqətən stomatolog necə deyirlər, lotereya kimidir. Mən də hesab edirəm ki, reklam eləmirəm. Mən keçmiş deməli çəkilişlərdə də demişdim. Məndən soruşurdular, mən deyirəm, reklam üçün mən danışmıram və öz fikrimi bildirmirəm. Mən özümü necə indi rahat eləyirəm. Ona görə də mən deyə bilərəm ki, tamamilə razıyam. Namiq müəllim, istəyərdim ki, implant diş qoydurduğunuz günü xatırlayaq. Proses necə baş verdi? Nə hisslər keçirdiniz? Ağrı oldu mu? Bu qərara necə gəldiniz? Mən hər şeyə fikir verirdim. Əvvəlcədən həkim mənə təklif elədi. Daxili vena ağrını kəsmək üçün anesteziya aparılacaq və mən yuxuda tam olmayacağım. Mən görə bilərəm necə implantları bir-bir deməli yerinə salırlar da. Və baxa-baxa amma yatırdım deyəndə görürdüm necə implantları salırlar və bütün bu prosesi mən baxa-baxa amma hiss eləmirdim heç. O da mən sizə deyim, həkimin təcrübəsindən çox asılıdır. Həkim hiss eləməlidir. Və qabaqlayır. Nəsə olanda mənə deyir, burada ağrı olacaq, biraz narahat olma, keçəcək. Onu mən hiss eləyirdim, amma bütün proses zamanı bir dənə də ağrı hiss eləməmişim. Nəyə görə ki, ola bilər indi müasir anesteziya elə səviyyədədir ki, heç hiss eləmirsən. O, uzanıb baxırsan, necə səndə o implantları salırlar. Və əvvəlcədən dəqiqləşdirdik, hansı rəngdə olacaq dişlər, nə keyfiyyətdə olacaq, bütün bu məsələləri, estetik məsələləri həll eləyəndən sonra, razılaşdırandan sonra biz qərara gəldi ki, belə dişlər olacaq. Namiq müəllim, istərdik ki, biz Lider televiziyası vasitəsilə həm Azərbaycanda, həm Azərbaycanın hüdudları kənarında izləyən, implant diş arzusunda olan bütün tamaşaçılarımıza öz gözəl təbəssümünüzü nümayiş elətdirəsiniz. Stomatologiya ilə bağlı fikirləri olanda onlar qorxurlar. Amma mən hesab eləyirəm ki, bu bariyeri keçsinlər və qorxmasınlar. Nəyə görə? Həm özünü rahat hiss eləyirsən. Şəxsən mənim işimlə bağlı, mən həmişə adamlarla, insanlarla görüşürəm, danışıram və görüş zamanı adam, əgər onun problemləri varsa dişlərlə utanır ağzını da açmağa. İndi isə mən gülə də bilərəm. Sənan doktor, deyə bilərsinizmi, Araş Estetik Klinikasında hansı cərrahi müdaxilələr və əməliyyatlar aparılır? Onu demək istəyərdim ki, Araş Estetik Klinikasında müxtəlif əməliyyatlar aparılır. Deyək, hansılar ki, ağız və üst kənə cərrahiyyəsi nahiyyəsində aparılır. Bilirsiniz ki, yəni biz tibb universitetdə çalışırıq və ağız və üst kənə cərrahiyyəsi kafedrasında işləyirik uzun müddətdir. Və ona görə, yəni bizim klinikada özəl fəaliyyətdə, yəni Araştik Akademiya olmaq şərti ilə yəni ağız və kənə cərrahiyyəsi operasiyaları aparılır, kistaların çıxarılması, sonra irinlərin açılması, absesdir, perestitdir, belə bir xəstəliklərdir. Xoş xəstəli şişlərdir, ağız boşluğunun, kənə nahiyyəsinin, yəni xoş xəstəli şişlərin çıxarılmasıdır. Mürəkkəb hallarda, mürəkkəb olan patologiyalar, kənəyə natamam çıxan dişlər, kənəyə çıxmayan dişlər, retensiya olunan dişlər mürəkkəb hallarda cərrahi üsullarla kəsilib çıxarılır və onunla bağlı protez önü xüsusi cərrahiyyə aparılır. Kosmetik, estetik cərrahi müdaxilələr aparılır, hansılar ki, deyək, estetik qaş nahiyyəsinin plastikası, blefaroplastika, qaşın qaldırılması, brow lifti, qırışların aradan götürülməsi, gel vasitəsilə dolğular, botoksdır.
soramları, estetik burun nahiyəsində estetik prosedurlar, deyə rinoplasti falan. Yəni bu işlər aparılır. Yəni bizim başqa klinikalarımızda da aparılır, deyə hansı tədris cərrahiyyə klinikasında da yüksək səviyyədə aparılır. Çənənin plastik cərrahiyyəsi, xüsusən də çənənin anadan gəlmə qüsurlarıdır, çənənin inkişafdan qalmış çənələrdir, hipoplaziyadır, çənənin həddindən artıq inkişafıdır, makrognatiyadır. Onlar yüksək səviyyədə aradan götürülür ultrasəs piezo cərrahi vasitəsilə, avadanlıqla. Yəni kəsiklər hamısı ağız boşluğundan aparılır. Və onu demək istərdim ki, qabaq məsəl üçün keyləşmə olurdu çənələrdə, yəni kəsilirdi çənə, sinir zədələnirdi. İndi məsəl üçün belə bir şeylər yoxdur. İndi biz ultrasəs vasitəsilə çənəni kəsirik və ultrasəs bilirsiniz ki, vibrasiya hesabına, yəni yüksək səviyyəli ultrasəs nəticəsinə görə, yəni sərt toxmaları kəsir avadanlıq və yumşaq toxmaları zədələmir. Ona görə ki, yumşaq toxmaları ultrasəs cərrahi ucluqlar zədələmir. Yumşaq toxmalarda travma az müşahidə olunur, qansızma az olur, sinir zədələməsi az olur və ona görə də əməliyyat sonrakı reabilitasiyon period ağırlaşmasız keçir. Və ona görə biz çənə plastik cərrahiyyəsini biz ultrasəs ucluğuna, ultrasəs cərrahi, piezo cərrahi ilə aparılması məsləhət və tövsiyə edirik və bizim klinikada bu iş yüksək səviyyədə aparılır. Bugün Azərbaycanda müasir implantologiyanın hansı imkanları mövcuddur? Onu demək istərdim ki, müasir implantasiya o deməkdir ki, dərhal diş qoyulması, yəni implant qoyuldu, dərhal diş qoyuldu. Bu 24-48 saat ərzində baş verir və pasiyent gələrkən bizə rayondan, ya xaricdən, ya bizim öz şəhərimizdən müraciət olunan pasiyentlər dərhal implantın üzərinə dişi qoymaq olar. Və bu prosedur özü 40 dəqiqə, 1 saat ərzində icra olunur və tamamilə ağrısız keçir. Ən müasir üsul odur ki, yəni pasiyent əməliyyatdan sonra təbəssüm və gülmə və danışma qabiliyyətini itirmir və mürəkkəb implantasiya da aparıla bilər araşısı klinikasında. O zaman ki, çənə sümü problemi olur, 5-ci, 6-cı dərəcə atrofiya rast gəlir və o zaman biz almacıq zaygoma implantları istifadə edirik. Zaygoma implantları almacıq nahiyəsinə qoyulur və o almacıq implantların hesabına dərhal pasiyenta, dərhal, yəni əməliyyat otağında dərhal dişlər qoyulur. Yəni müvəqqəti protez, çıxmayan protez, çıxmayan körpü varı konstruksiya. Bu almacıq implantları çox qüvvətli implantlardır. Dünyada yəni bu implantlarla çox az həkimlər müşahidə olunur ki, çox az həkimlər məşğul olur. Çünki ona xüsusi cərrahi hazırlıq lazımdır. Yəni bizim klinikada o cərrahi hazırlıq var. Və bu prosedur yuxu altında aparılır, yaxud ümumi narkoz altında aparılır. Ona görə mürəkkəb bir prosedurdur, amma bu prosedur baş tutursa və çənəyə 4 ya 6 implant qoyula bilirsə, yəni ya 4 ya 2 almacıq implantları, beləliklə pasiyent protezi və dişi udur və həmin günü protezlə, dişlə evə gedə bilər. Ona görə də yəni mürəkkəb hallarda harda ki sümü köçürülməsi aparıla bilər. Uzun müddətli reabilitasiya hardasa 6 ay, 1 il ya 2 etaplı cərrahiyyə. O zaman bu almacıq implantları bu əməliyyatları əvəz edir. Mürəkkəb hallarda hansı implant növlərindən və implant önü cərrahi əməliyyatlardan istifadə edirsiniz? Mürəkkəb hallarda başqa nə üsullar aparılır? Yəni bizim klinikada onu demək istərdim ki, bizim klinikada aparılır çənənin, yuxarı çənənin sümük augmentasiyası, yəni böyüdülməsi, yəni sümük materiallar, sümük xüsusi bloklarla əngin artırılması. İstər bu sinus lift əməliyyatı deyir ki, tərəfli Heimer cibin qaldırılması, yəni sinusun qaldırılması, yaxud da xüsusi greftlərlə, xüsusi sümük transplantatlarla sümük qalınlığın artırılması və hündürlüyün artırılması. Bu istər bu qalça sümüyü ola bilər, istər insanın öz sümüyü, çənənin simfiz nahiyəsi ya çənənin şahəsi nahiyəsi, yəni ramus sümüyü ilə istifadə olunur. Yaxud da xüsusi, yəni donor vasitəsilə, yəni xaricdə bilirsiniz ki, cəmaat avtoqəza nəticəsində rəhmətə gedir
və onların yəni qohumlar razılığı olandan sonra xüsusi donor orqanları götürülür və bütün dünyada geniş şəkildə istifadə olunur. Ona görə biz də ondan deyə istifadə edə bilirik. Yəni harda ki bu sümük xüsusi şirkətlər var ki, hansı bu sümük vasitəsilə, yəni sümük materialları istifadə oluna bilər. Bu ola bilər bu donor sümüyü, ya insan sümüyü, ya dana sümüyü. Xüsusi bloklar var, xüsusi parçalar var, sümük parçaları var. Hansılar ki, bütün dünyada mövcuddur və əgər pasiyent öz sümüyü ilə imtina edirsə götürmək, ya mən qoymuram, icazə vermirəm, öz sümüyüm, fəsad filan olar, mən razı deyirəm. O zaman bu sümüklərdən biz istifadə edə bilərik geniş şəkildə. Aşağı çənədə nə ilə biz vəziyyətdən çıxa bilirik? Yəni mürəkkəb hallar o deməkdir ki, aşağı çənədə əgər kifayət qədər sümük yoxdursa, o zaman aşağı çənədə yenə də sümük augmentasiyası aparılır. Yəni sümük həmin o bloklarla, həmin sümük materiallarla artırılır. Yaxud da çox nadir hallarda, indi hər klinikada bu iş aparılmır. Xüsusi cərrahi avadanlıq lazımdır, xüsusi cərrahi hazırlıq lazımdır. Sinir üzərində, xüsusi çənə siniri, mandibulyar sinir üzərində transpozisiya aparılır. Yəni çənə siniri çıxarılır çənədən kənara, həmin yerində sümük əldə olunur, sümük materialı doldurulur boşluğa və tam çənənin hündürlüyü əsasında, yəni çənənin tam hündürlüyü hara qədərdir, aşağı kənarına qədər implantlar qoyula bilər. Ona görə bu çənə siniri transpozisiyası bizim klinikada aparılır, kifayət qədər təcrübə var. Çoxlu pasiyentlarımız olub bu işlərlə bağlı və ona görə də mürəkkəb hallarda, harada ki, başqa deyək klinikada, ya başqa ölkədə, ya başqa yerdə deyək, deyirlər pasiyentə ki, bu implantasiya aparıla bilmir, aparıla bilməz, əks göstərişdir, çənə sümü hündürlüyü yoxdur. O zaman biz iki əllə razılıq veririk və deyirik ki, bəli, biz edə bilirik bunu. Bizim cərrahi yəni hazırlığımız çox yüksəkdir. Yəni müxtəlif ölkələrdə biz bu təcrübəni əldə etmişik. Bizim yəni professorlarımız, hocalarımız hansılar ki, biz yanaşı yəni bu master klasslarda, təcrübə kurslarında iştirak eləmişik. Onlardan öyrənmişik və öz təcrübəmizdə bunu həyata keçirmişik. Bilirik ki, bu işləri biz apara bilirik və uzaqlaşmış nəticələrimiz yüksəkdir. Bir neçə qrup pasiyentlər bura müraciət edib cavandan yaşlıya qədər və biz toplam olaraq bu qrupu 1-2-3 hissəyə bölüb müşahidə edirik və bilirik ki, bu operasiyaları etmək, yəni bu əməliyyatları edəndən sonra pasiyentin həyat keyfiyyəti artır, protezdən azad olunur və heç bir ziyanı yoxdur. Yəni sinir üzərində işləyən piezo cərrahi avadanlıq, ultrasəs avadanlıq heç bir keyləşmə falan vermir. Düzdür. Yenə deyirəm, çənə üzərində çoxlu eşidirik ki, pasiyent şikayətlənir ki, deyək, keyləşmə var müəyyən dərəcədə. Amma yəni ən böyük onu biz odururuq ki, pasiyenti tamamilə dişsizlikdən azad edirik, protezdən azad edirik. Müəyyən dərəcədə keyləşmələr olur çənədə sözsüz. 2-4-6 ərzində keçir və pasiyent onu unudur. Araş İmplant Akademiyası olduğu üçün məhz Araş Estetikdə təklif olunan zəmanətli implantlardan danışardıq. Biz hamımız bilirik ki, Araş Estetik Klinikası Diş İmplantasiyası Akademiyası kimi insanlara, pasiyentlara təqdim olunur və bizim rəhbəri tərəfindən ciddi nəzarət olunur və bizim rəhbəri tərəfindən xüsusi implantlar var, hansı ki, Antajır firmanın implantlarıdır, Fransa brendi olaraq bioloji aktiv, yəni aktiv implantlardır, hansı ki, çənə sümüyü ilə daha yüksək səviyyədə 99% yəni yuxarı nəticə göstərir və bizim rəhbəri tərəfindən xüsusi implantlar sığortalanır, yəni sığortası var implantın, yəni bizim klinikada aparılan iş xüsusən də bu Fransa implantları ilə bağlı, Antajır implantları ilə bağlı xüsusi sənədlər təqdim olunur, yəni imzalar təqdim olunur. Bu sənədlər bir kopyası pasiyentdə qalır və sabah əgər Allah eləməsin, pasiyent səhvi ucubatından yaxud nə məlum səbəblərə görə implant nahisində, çənədə bir problemlər yaranarsa, biz bu işi və bu pasiyenti sığortalamış oluruq və pasiyent heç bir vəsait, heç bir maliyyə tərəfindən sıxıntısı olmadan bu işi təkrar gördürə bilər bizim klinikamızda. Yəni, klinika tam üzərinə bu maliyyə tərəfləri götürür.
Və ona görə də yəni, əminliklə pasiyentlər bizə müraciət edə bilər, xüsusən bu Fransa antajir implantlarına bağlı. Bu, çünki Fransa Avropada çox geniş istifadə olunmuş kampaniyadır, hansı ki uzun müddətdir, 40 ildən artıq fəaliyyət göstərir stomatologiyada və diş implantasiyasında. Biz xüsusən də onların kurslarında, konferanslarında minimum 2-3 dəfə iştirak etmişik və master klaslarında iştirak eləmişik və sağ olsunlar, yəni bizim rəhbərlik bizi Fransa ölkəsinə göndəribdi və orada xüsusi diqqət ayırıblar bizə. Bizim üzərimizdə 2-3 həftə yəni xüsusi yəni master klaslar təqdim ediblər, xüsusi yəni qadavr kursları təqdim ediblər bizə və xüsusən də onların zavodunda biz bir neçə dəfə olmuşuq və bu produksiya ilə tanış olmuşuq, görmüşük ki, bunlar necə bu Fransa antajir implantları yəni həyata keçirir, bunların işlənməsi, yəni sterilizasiyası, xüsusən də sterilizasiyası və necə zəmanət verirlər bu Fransa yəni cəmaatı, Fransa rəhbərliyi bu implantlara və ona görə də məmnun qalmışıq və çox razıyıq ki, belə bir bizim rəhbərimizin və Araş Estetik Klinikasının belə bir distributor olan implantları var, hansı ki insanlara, cəmaata, pasientlara xidmət göstərə bilər yüksək səviyyədə. Və ona görə də əminliklə bu implantları öz yaxınlarımıza, öz pasientlarımıza, öz kolleqalarımıza dəfələrlə qoymuşuq, dəfələrlə yəni müvəffəqiyyət görmüşük. Və indi də uzaq ölkədən bizə üz tutan pasientlarımız olur. Bilirsiniz ki, həqiqətən də yəni gözlənilməz oldu bizim üçün. Yəni lider kanalı, yəni biz bilirsiniz ki, bir neçə kanalda yəni çıxış eləyirik, göstəririk öz fəaliyyətlərimizi, yəni tanış eləyirik kanalı ki, yəni bizim bir Araş Estetik Klinikasında belə bir fəaliyyət var. Çox xoşa gələn bir hal oldu həqiqətən. Demişəm, yəni dəfələrlə demişəm, sizin yəni studiyada həmişə iştirak eləyəndə yəni xarici ölkələrdən çoxlu-çoxlu zənglər olur bizə. Deyək, İsveçrə ölkəsidir, İsveçdir. Amerikanın özündən bizə müraciətlər oldu. 3 pasientin ki, bizim Azərbaycan vətəndaşlarımızdır. Yəni vaxtı ikən gediblər Amerikaya, indi orada yaşayırlar və xüsusən bizə diqqət yetirdilər, diqqət oldu ki, yəni bu təcrübə, çünki yenə də mən həmişə biz vurğuluyuruq ki, biz Amerika Assosiasiyasının fəxri üzvü diplomatıyıq, yəni diş implantasiyasının. Ona baxmayaraq, yəni sizin verilişə baxaraq, sizin verilişə izləyərək, yəni bizim Azərbaycanlı yəni qardaşlarımız, bacılarımız və xanımlar və bəylər onlar bizə məlumat verdi ki, bəli, biz lider kanalından maraqlanırıq və lider kanalında izləyirik belə bir verilişi. Harada ki, siz göstərirsiniz, yəni studiyada ya klinikada belə bir halları bizə çox maraqlıdır və biz xüsusən gəlmək istəyirik. Çox gözəl, Rusiyanın özündən də müraciətlər olur. Rusiya daha doğmadır bizə, amma biz xarici vurğunlamaq istəyirik ki, xaricdən bizə dəfələrlə müraciət olunub, gəliblər, indi maraqlanıblar, indi yenə də gözləyirik qonaqlarımızı bizim. Yəni onlara xüsusi biz endirimlər təklif eləmək istəyirik, xüsusi yardım etmək istəyirik. Ona görə bizim də rəhbəri tərəfindən bu məlumatlar yəni eşidiləndə, yəni bizə həmişə deyirlər ki, yəni köməkliyi göstərir. Yəni biz də köməkliyi göstərməyə hazırıq və xüsusən də bu Avropa istehsalı antajir Fransanın implantları, yəni belə müraciət edən adamlar hansı ki Avropa tərəfdən bizə müraciət edirlər, yəni maraqlanırlar bu produksiyaya. Çünki bilirsiniz ki, hər növ implantlar var. Yəni amma pasient gərək yaxşısını seçsin. Yəni 5 sistem varsa 5-dən birini seçsin, hansı ki Avropada tanınır, Amerikada tanınır və ona görə də yəni biz keyfiyyətli produksiya, yəni üstünlük veririk və keyfiyyətli produksiya hansı ki biz tərəfdən, yəni klinika tərəfdən, Araş Estetik tərəfindən sığortalanırsa, o zaman biz rahat yerimizdə, işimizdə otura bilərik və saya bilərik ki, bəli, işi biz keyfiyyəti gördük və pasientin həyat keyfiyyətini artırdıq, qaldırdıq. Və beləliklə, yəni günün bugünü Araş Estetik Klinikası Akademiya olaraq yəni, diş implantasiyasından bağlı bizə yəni müraciətlər oluna bilər. Yəni biz də üst tuturuq,
deyirik ki, bəli, müraciət edin, xüsusi endirimlər var, xüsusi bu Fransa implant tərəfindən xüsusi aksiyalar var və ona görə biz insanları sığortalaya bilərik. Yəni bizim klinikada bu xüsusi sənədlərə əsasən diş implantasiyası sığortalanır. Patientiniz Namiq müəllimə qoyulan implantlar haqqında danışardıq biraz doktor. Onu demək istəyərdim ki, yəni Namiq müəllim bizə 6 ay bundan öncə müraciət etdi, hardasa 6-8 ay bundan öncə və Namiq müəllimdə çətin bir hal idi, diş ətin xəstəliyi var idi, generalizə olunmuş parodontit, 3-cü dərəcə çox dişlər tərpənirdi, laxlayırdı, 2 kistanın göstərişi var, 2 dişin göstərişi var idi, radikulyar kistası var idi. Və ona birinci cərrahi ağız sanasiyası cərrahiyyəsi təklif olundu. Yəni xəstə dişlər çəkildi, yuvalar qaşındı, kistalar çıxarıldı, müvəqqəti dişlər qoyuldu. İkinci mərhələ, yəni ona Avropa həmin istehsalı olunmuş implantlar pasiyentə qoyuldu. Bilirsiniz ki, bizim klinikada yenə deyirəm 2-3 növ Avropa istehsalı implantlar var, hansı ki, brendlərdir, dünyada nömrə 1-ci və 2-ci yerlərə gedir. Bu həmin bioloji aktiv bu implantlar bizim Namiq müəllimə ağzına, yəni çənəsinə yerləşdirildi və müvəqqəti dişlərlə fəaliyyətdə idi, gündəlik həyatında, gündəlik yəni işində, gücündə. Və beləliklə bir neçə ay keçəndən sonra implantların üzərinə xüsusi sağalma qapaqları taxıldı və ölçülər götürüldü 3 həftədən sonra və bugün gördüyünüz kimi, siz də gördünüz, xüsusi olaraq iş sona çatdı, dişlər taxıldı ağıza. Biz yəni klinika tərəfdən nə köməkliyi göstərdik, nə endirimlər etdik. Namiq müəllimin büdcəsinə baxmayaraq və Namiq müəllimin ödənişinə baxmayaraq, yəni hansılar ki danışılmışdı klinikadan ki, yəni vəsait bu qədər olacaq. Yəni ona baxmayaraq, biz klinika tərəfindən Namiq müəllimə farfor dişləri hazırladıq. Yəni danışıq gedmişdi başqa növ dişlərdən. Yəni bilirsiniz ki, metal keramika da var, farfor da var. Yəni metalsız farfor var. Biz klinika olaraq hədiyyə etdik Namiq müəllimə, yəni metalsız farfor dişləri. Yəni öz üzərimizə götürdük, rəhbərliyin hesabınıza, öz hesabımıza. Yəni bu aksiya olaraq, çünki televiziyada Namiq müəllim birinci dəfədə əməliyyat dan sonra çıxış eləmişdi, danışmışdı, yəni öz fikrini demişdi. Bu bizim üçün çox böyük bir pozitiv haldır. İndi də yenə dedi ki, mən yenə də sözümü demək istəyirəm, çox gözəl. Və ona görə də klinika tərəfindən biz danışdıq və qərara gəldik ki, Namiq müəllimin bütöv dişləri, bütöv alt üst dişləri yəni metalsız farfor olsun. Yəni həqiqətən də özü də gördüyü laboratoriya tərəfindən kompüter texnologiya ilə yəni bu dişlər hazırlandı. Yəni biz də şərtimizi dedik ki, laboratoriyanın özünə, yəni bu pasiyentimizə, bizim hörmətli Namiq müəllim, artıq mən dostam Namiq müəllim, yəni görüşürük də, münasibətimiz də var. Namiq müəllim elə adamdır ki, direktor adamdır, müəllim adamdır, yəni tanımış adamdır, hərbiçimiz olub, hərbiçidir və ona görə də yəni bu pasiyentə diqqət mərkəzində olan bir pasiyent. Əlbəttə biz ona dünən, deyə 20-ci əsrdə olan, hansı ki, amma günün bu gün də fəaliyyətdə var bu dişlər, metal keramikanın özü. Yəni geniş şəkildə istifadə olunur bizim klinikada da, amma yəni estetik baxımdan əlbəttə ki, metalı olmayan, metalsız konstruksiyaya, porselan, farfor, hansı ki, sirkon dioksid əsasındadır, yaxud pres imax əsasındadır. Yəni olsa daha yaxşı olar, daha keyfiyyətli olar. Ön qrup estetik zonada, əlbəttə ki, pasiyent güləndə, təbəssüm olanda estetik metalı olmayan farfor, yəni hamıya məsləhətdir. Əlbəttə pasiyent istəyər ki, daha şəffaf görünsün, daha mirvari diş kimi görünsün və ona görə də biz ona qərara gəldik ki, ağappaq rəngində, super bleach rəngində onun bu, yəni yaşına uyğun, yəni bu yaşı da bilinmir, gözünüz gördünüz ki, kifayət qədər cavan görünür. Ona görə də müəyyən yəni fikirlər səslənəndən sonra öz fikrini də eşitdik. Biz də qərar verdik ki, biz hamıya çox vaxtı, mən çünki biz çox vaxtı xaricə, bilirsiniz ki, xaricdən məktəb götürürük, yəni burada da özümüz görmüşük, öyrənmişük və müasir dövrdə, müasir diş implantasiyasında ağa doğru getmək lazımdır. Yəni əgər pasiyentin böyük bir reabilitasiyası varsa, böyük bir işi varsa, alt-üst implantlar var, alt-üst yəni dişi, qoyulma dişlər gedirsə, qoyulursa,
O zaman əlbəttə ağlığa doğru gelmək lazımdır. Yəni Amerikanın özündə siz görürsünüz ki, Hollywood smile olan bir deyilən bir paniyası var, yəni söz var. Orada Hollywood smile nə deməkdir? Yəni o deməkdir ki, pasiyent güləndə təbəssüm yəni liniyası aşkar olandan sonra dişlər ağ olmalıdır. Yəni super bleach rəngi, yəni ağardılmış şəkildə. Hətta bilirsiniz ki, ağardılmaq indi lazer, zoom, bleaching, yəni bunlar hamısı ağardılma proseduraları niyə aparılır? Ona görə aparılır ki, dişlər ağ olsun, şəffaf olsun. Yəni və pasiyent öz təbəssümü ilə, öz gülməyi ilə yəni diqqət cəlb etsin. Yəni hamı baxsın pasiyentə. Yəni necə də gözəl dişlər var. Avropada və dünyada, Amerikada yəni göstərişlər belədir. Ona görə mən öz fikrimi dedim, Namiq mənim fikrimi yəni razılaşdı mənim fikrimlə və biz beləliklə Namiq müəllimə ağ rəngdə, super bleach rəngində, yəni metalsız, porselan, farfor dişlər, sirkon dioksid əsasında yəni dişlər qoyduq. Və ona görə də bu dişlərin görüntüsü özünüz yəni şahid oldunuz, gördünüz ki, təbəssüm liniyası güləndə necə görünür və biz razı qaldıq bu işdən. Çünki böyük reabilitasiya alt üst çənələrdə harda ki implantasiya aparılıbsa, əlbəttə ki yaxşı olar, yəni bu gözəl bir iş olsun. Bizim də gözümüzdə gözəl ağ deməkdir. Ona görə də hər halda bizim klinikanın yəni motivasiyasıdır, bizim klinikanın fəlsəfəsidir. Yəni biz xaricdən, Amerikadan ildə 2-3 dəfə oluruq, görürük. Yəni belə bir halları çox görürük. Yenə də, yəni hər bir klinika öz fəlsəfəsi ilə baxır bu işə. Yəni biz bu işə bu cür prizmadan baxırıq. Ona görə də bizim bu tövsiyə sadəcə bizim tövsiyəmizdir. Əlbəttə ağa məsləhətdir. Amma yenə də pasiyentin seçimə buraxmaq lazımdır və pasiyentin sözü daha önəmlidir. Və ona görə də siz gördünüz ki, son nəticə olaraq Namiq mənim dişləri necə görünür, necə estetika həll olundu, yəni laborator tərəfindən kompüter qrafikası ilə yəni düzəlmiş bir dişlər idi və biz çox razıyıq və biz istəyirik ki, həmişə yəni işimiz belə yüksəkdə olsun və belə yüksəkdən pasiyentlərə xidmət edək. Doktor, bizə biraz məlumat verərdiniz. İmplantlardan sonra dişlərimizi necə qoruya bilərik? Onu demək istəyərdim ki, o xüsusi də belə bir mövzu yoxdur bu haqda. Yəni, qulluq olmalıdır, gündə 2-3 dəfə fırçalanmalıdır. Xüsusi ağız boşluğuna olan bir məhlullar istifadə olmalıdır. Ayda yəni 5-10 dəfə baxır, yəni pasiyent necə yemək yeyir, necə qulluq eləyir. Xüsusi saplardan istifadə eləmək lazımdır, xüsusi diş fırçalarından, hansı ki diş implantasiyası üçün yaradılıb, o fırçalardan əlbəttə instruksiyalar verilib, o fırçalardan istifadə eləmək lazımdır. Və 6 aydan bir əlbəttə həkim nəzarəti altında olmalıdır pasiyent, ilk heç olmasa 2-3 il və kontrol X-ray rentgenlər olmalıdır və baxılmalıdır ki, vəziyyət necədir. Əlbəttə heç bir sıxıntısı yoxdursa, yəni heç bir problem yoxdur, biz də məmnun oluruq. Sənan doktor, necə etmək olar ki, implantların qoyulması ağrısız olsun? Əlbəttə, bəli, çox vaxtı ağrılar olur. Yəni, pasiyent şikayətlənir ki, ağrı falan, yəni böyük operasiya gözünə durur pasiyentin. Ona görə də biz burada bu işi belə etmirik, iynə altında bu işləri etmirik. Yəni, klinika ixtisaslaşıb sedasiya vermək üzrə. Nə deməkdir? Yəni, sedasiya nə deməkdir? Siz də bilirsiniz. Vena daxili kateter qoyulur anestezioloji xidmətin hesabına. Anestezioloqlarımız var bizim klinikada, hansılar ki işləyir, gəlir bura, yəni bu narkozları ya bu sedasiyaları verir. Səhiyyə Nazirliyi tərəfindən xüsusi icazamız var, yəni bu fəaliyyətlə məşğul olmaq və ona görə də bizim anestezioloqumuz müayinə edir pasiyenti. Pasiyentə xüsusi analizlər təqdim olunur, hansılar ki, o keçməlidir. Və o analizlərdən sonra anestezioloji xidmət vena daxili kateter yeridir və bu kateter vasitəsilə dərmanlar vurulur əməliyyat vaxtı. Deyək, istər bu əməliyyat 10 dəqiqə çəksin, ya 10 saat, ya 5-6 saat, fərqi yoxdur. Yəni, keyfiyyətli dərmanlardır, hansılar ki, vurulur və yarı yuxu vəziyyətdə, stresssiz, ağrısız, təzyiqi aşağı vəziyyətdə, yəni qanama olmamaq şərti ilə xüsusi qan kəsici dərmanlar. Nə işləyirik biz vena daxili pasiyenta vuraraq, sedasiya altında saxlayırıq, pasiyentin refleksləri aşağı olur, yəni
gərginləməsi, gərgin olan bir vəziyyətdə olmur. Sanki yuxuda olur, amma bizi arada bir eşidir və elə bilir ki, iş 10 dəqiqə, 15 dəqiqə gedir. Amma əslində iş 5-6 və 3 saatı heç müşahidə eləmir. Və beləliklə biz ağız boşluğunda, yəni tam keydərək, çənəni xüsusi dərmanlarla, xüsusi güclü keydicilərlə əldə edirik ki, yerli olaraq heç bir ağır yoxdur. Onunla yanaşı vena daxili dərmanlar vurmaq şərti ilə əlavə keyləşdirmə əldə edirik. Yəni narkotik deyək, yəni adi dillə deyək, yəni güclü ağır kəsicilər vena daxili vurulur. Qalanlar ağız daxili vurulur, hansılar ki, keydir çənəni, dişətini və stresə qarşı dərmanlar vurulur venadan. Anestezioloq, yəni öz tibb başçısı ilə deyək, ya öz köməyi ilə nəzarət edir, yəni somatik vəziyyətə, yəni canla bağlı olan bir təzyiqdir, saturasiyadır, oksigenin toxumada olmasıdır, nəbzidir, dəri temperaturudur deyək belə, hansılar ki, xüsusi lazımdır bizə, təzyiqin yuxarısı, aşağısı. Və beləliklə biz ona vaxt ayırmırıq. Yəni bizim bütün diqqətimiz, vaxtımız gedir çənə ağız cərrahiyyəsinə, implanta, hardakı yarada biz səhv etməyək. Yəni bütün diqqətimiz bizim yaradadır, pasientin ağzındadır. Amma anestezioloqun diqqəti isə əsas həyat göstəricilərinə aiddir. Yəni somatik olar vəziyyətinə. Ürəkdir, təzyiqdir, nəbzdir, allergik reaksiyalardır, təzyiqin qalxıb enməsidir, stresidir. Anestezioloq sırf pasientə onunla cavabdehliyi daşıyır. Yəni pasientlə bu problemlərlə bağlı işləyir və bu bizi çox qane edir, pasientlərimiz də qane edir. Demək olar, hər ikinci iş araşda sedasiya altında aparılır və biz istəməliyik ki, pasientimizə stres verək. İstər o bir implant olsun, 5 implant, yəni 10 implant fərq etməz. Yəni böyük bir iş çənə cərrahiyyəsi. Yəni sedasiya altında bu işi aparmaq çox rahatdır və pasientə məsləhət görürük bu işi, əgər işin həcmi orta işdən yuxarıdırsa və qorxusu, stresi varsa, belə aparsın bu işi. Bu üsul dünyada necə? Tətbiq olunurmu? Mən deyərdim ki, bu dünyada hər klinikada, əgər cərrahi klinikadırsa, anestezioloji xidməti varsa, hər klinikada istifadə oluna bilər. Yəni indi biz görürük Amerikanın özündə də, yəni pasient əgər bir implant qoymaq istəyirsə, amma stresi varsa, ona avtomatik olaraq sedasiya təklif olunur. Yəni pasientin yerli iynəni heç kim incitmir. Yəni pasientin ixtiyarıdır. Yəni pasient istəyə bilər bu xidməti klinikada və əgər klinikada bu xidmət varsa, yəni bunu təqdim etmək lazımdır. Araş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Bax belə əziz tamaşaçılar, bu gün də Sağlıq Olsun verilişində sizi maraqlandıran mövzuların biri haqqında danışdıq. Çalışdıq ki, sizə faydalı olaq. Sabah da bizi izləməyi unutmayın.